Beləcə, müharibənin fəsadları tədricən də olsa aradan qaldırılır və ümid edirik ki, minalar daha can almayacaq, insanlarımızı əlil etməyəcək. Bu arada, vətən müharibəsi ilə əlaqədar əlilliyi olan şəxslərə daha 50 avtomobil verilib. Bununla da post-müharibə dövründə təqdim edilən avtomobillərin sayı 424-ə çatıb. Daha bir qrup vətən müharibəsi əlillərinə avtomobillər təqdim olunub, məqsəd onların rahatlığının təmin edilməsidir. Təəssüratlarınız necədir? Bugünkü gündə ayağım amputasiya olmuşdu, protest ayağım. Bugünkü gündə maşın verildi. Mənim səyahətimlə bağlı, hərəkətimlə bağlı mənə çox köməkdir, çox dəstəkdir. Neçə müddəti gözləyirdiniz? Bir il müddətində gözləyirdim. Şükür bugünkü günə, bir il müddət tamam olan kimi elə avtomobillə zəng elədilər dünən Sosial Müdafiə Fondundan ki, bəs bugün üçün olun burada, sizə avtomobillə təmin olunacaq. Sağlıqla sürün. Çox sağ olun, Allah razı olsun. Sevincimin həddi qürrü yoxdur. Onlar vətən müharibəsində torpaqlarımız uğrunda döyüşüb sağlamlıqlarından keçdilər. Dövlət isə dəstəyini əsirgəmir, sosial müdafiələrini daim diqqətdə saxlayır. 44 günlük vətən müharibəsində yaralanmışam, Suqovşan istiqamətində döyüşmüşəm. Bugün avtomobillə təmin olunmuşuq. Mən 4 aydır müraciət eləmişdim. Növbədə idim və bugünləri sağ olsunlar, təqdimat elədilər. Sağ olsun Cənab Ali Başkomandanımızın sərəncam nəticəsində, səy nəticəsində tezliklə də verdilər. Bugün təqdim edilən 50 avtomobil də daxil olmaqla müharibə əlilliyi olan şəxslərə post-müharibə dövründə 424, ümumilikdə isə 7600 avtomobil verilib. Avtomobillə təmin olunuram. Buradan ölkə rəhbərinə, Cənab Ali Başkomandana özlərinin təşəkkürlüyümüzü bildiririk. Hər an qazilərin, şəhid ailələrinin diqqət mərkəzində saxladığı üçün. Mühüm dəstək tədbirlərindən biri də şəhid ailələrinin, müharibə əlillərinin mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə bağlıdır. Post-müharibə dövründə bu kateqoriyadan olan 5600, ümumilikdə isə indiyə dək 14400-dən çox şəxs mənzillə təmin edilib. Post-müharibə dövründə təxminən 40 minə yaxın şəxsin məşğulunun təmin olması üçün iş aparılıb. Bundan 20-13 min aktiv məşğulluq tədbirlərinin cəlb olunmasını biz təmin etmişik. 10 mindən çox şəxsimizin özünə məşğulluq proqramına cəlb etmişik. Onu da deyək ki, post-müharibə dövründə mənzil və fərdi evlə təminat proqramı 5 dəfə genişlənib. Şahnun Qasımova, Nuran Ələkbərli, Röyə Bənənyarlı, ATV Xəbər.